3'dür. Hələ 3'dür. Qazlı rəngli içkilər bu dəqiqə ən təhlükəli içkilər bəli, sırasındadır. Çünki onun tərkibində də istifadə olunan yenə natrium benzoat kimyəvi maddə var ki, birbaşa olaraq yaddaşsızlığa, mərkəzi beyin sisteminin funksiyasının pozulmasına gətirib çıxardır və eyni zamanda onun tərkibində istifadə olunan süni boyalar var ki, bunlar da insan orqanizmində sorulmur, həzm olunmur, qaraciyər və böyrək çatışmazlığına gətirib çıxardır ki, mütləq şəkildə də bu kimi içkilərdən uzaq dursunlar. Əgər uşaqlar xoşlayırsa, bunu evdə özləri hazırlaya bilərlər. Hər hansı bir təzə bişmiş kompotdan, az şəkərdən istifadə etməklə və yaxud da meyvələrlə dadlandıraraq bu şəkildə... Onu necə qazlı eləsinlər? Qazlı içmək o qədər də lazım deyil. Yəni, alışdırmasınlar. Olur da, bir də görsün, istəyir. Məsələn, mən xatırlamıram qazlı nə zamansa içim, amma elə uşaqlar var ki, elə gənclər, elə həm yaşlılarımız da var ki, məsələn, deyir ki, yox, mən qazlı nəsə istifadə eləməsəm, mümkün deyil. Əslində, bu vərdişdir və bizim elə marifləndirməyə çalışdığımız tərəf də odur ki, sağlam qidalanmaya, sağlam həyat tərzinə vərdiş elətdirək. Çünki həqiqətən də qazlı rəngli içkilərin orqanizmə heç bir faydası yoxdur. Bunlar sadəcə onun tərkibində istifadə olunan asıllıq yaradan maddələrdir. Yalnız zərər. Bəli, yalnız zərəri var. Və deyərdim ki, 3 gün bunları rasiondan çıxartsalar, bəzən 21 gün deyirlər, amma 3 gün çıxarsalar, alışqanlıq yaranır və artıq təbii suya, təbii qidaya ehtiyac yarandığı üçün çox rahatlıqla da əməl etmək.